Azad aktiv vakansiyalar. Şirket məhsullarının əqliyyat vasitəsilə ünvanlara çatdırılması üçün sürücü ekspeditor tələb olunur. Əmək haqqı 550-600 manat arasındadır. Ticaret zalında kifayət qədər miqdarda çeşidin olmasına nəzarət etmək. Alqı-satqı zamanı alıcılara məsləhət vermək üçün satıcı tələb olunur. Əmək haqqı 500-550 manat. Ambara daxil olan məhsulların qəbulunu, qeydiyyatını və saxlanılmasını təmin etmək üçün ambardar tələb olunur. Əmək haqqı 500 manat təşkil. Kanalımıza abunə olmağı unutmayın. Yeniliklərdən məhz siz birinci xəbərdar olun.